Salam hörmətli izləyicilər, xoş gördük hər birinizi. Əziz izləyicilər, bu gün bir mövzuyə toxunmaq istərdim, yəni belə deyək, aktual olan bir mövzuyə. Bir çoxları yəqin ki, bu sözü eşitlibsiz və bir çoxunuz da bu sözü bəlkə də işlədirisiz. Bəlkə yox, elə dəqiq də işlədirisiz. Həyatda dost yoxdur, yəni yaxşı dost yoxdur. Əziz izləyicilər, bu sözü kim deyirsə, həyatda yaxşı dost yoxdur, bunun elə özü yaxşı dost deyil. Çünki əgər sənin özün yaxşı dostanssa, deməli həyatda var yaxşı dost. Yox, əgər sən bu sözü işlədirsənsə, həyatda yaxşı dost yoxdur. Deməli sənin özün pissəndə. Yəni sən özün də bilirsən ki, dostuna qarşı pissəndən, yəni pis niyyətdəsən, deməli ona görə edə bilirsən ki, hamı sənin kimidir və həyatda yaxşı dost yoxdur. Ancaq onu deyərdim ki, həyatda yaxşı dostlar var. Əgər Düzdür, kiminsə ola bilsin qavağına çıxmayıbdı. Yəni pul dostu çıxıbdı, nə bilim, xəyanətkar dost çıxıbdı, e, dostu dar gündə qoyub qaçaq, yəni belə deyək də sevinç dostu da, yox, şad günün dostu olubdu, kədərli günün dostu olmayıbdı. E, ona dəyənmərəm. Yəni mənim də belə deyim, yaxşı günlərim belə deyim, pul dostlarım olubdu, düzdür. İndi hamsından uzaqlaşmışam. Ancaq heç vaxt mən deməmişəm ki, həyatda dost yoxdur. Çünki e, belə özümü tərifləmək kimi çıxmasın, özüm yaxşı dost olmuşam. Ona görə də bilirəm ki, həyatda e, yaxşı dostlar, yaxşı insanlar var. Ona görə o sözü heç vaxt mən istifadə etməmişəm ki, həyatda yaxşı dost yoxdur. Ancaq dostlarımın çoxu bu sözü işlədəbdi, hansı ki, o pul dostları olub, e, nə bilim, e, yaxşı günün dostları olubdu. Onlar istədi və mən də anlamışam ki, Onlar hamını özü e, kimi bilirlər. Yəni özü ilə bir ölçürlər. Ona görə e, heç vaxt o sözü işlətməyin. E, yəni belə deyək də, həyatda dost yoxdur. Həyatda çox gözəl dostlar var. Sadəcə indi belə deyək də, müəyyən insanların elə içmən qarışıq qarşısına yaxşı dost hələ çıxmayıb ancaq inşallah da çıxarlar. Heç vaxt ümidinizi üzməyin ki, ay yox, falan dostu məxənnət elədi, o biri dostu mə e, belə deyim, pulma görə hürmət elədi, pulu olmayanda uzaqlaşdı. Onlar e, pis dostlardı e, və onlara görə onların rubatından da siz başqalarına e, ümidiniz qırılıb, in inamınız itir. Ancaq inanmaq lazımdır, çünki həyatda yaxşı dostlar var və heç vaxt da yaxşı insanlar o sözü işlətməsin ki həyatda dost yoxdur. Onu kim istədirsə, vallahi onun özü elə yaxşı dost deyil. Çünki mən özüm heç vaxt o sözü işlətməmişəm ki, həyatda dost yoxdur. Həyatda çox gözəl dostlar var. Hətta belə dost üçün ölmə gedən. Sadəcə indi müəyyən insanların qabağına çıxmir. Belə istədim bu gün də bu mövzu ilə sizin görüşünüzə gələm. Yəni belə bir video çəkəm. Hər kəsə təşəkkürlər. Like qoyun və ə belə deyim abunə olun təkib edin sağ olun əziz izləyicilər salamat qalın